Bərabər kəsirləri göstərin. 12-də 7 bərabərdir 3-də 2. Doğru deyil. Çünki kəsirin məxrəci 4 dəfə artmışdır. Sürət isə 4 dəfə azalmışdır. Sürət isə 4 dəfə azalmamışdır. B variantına baxsaq, kəsirin məxrəci 2 dəfə, yəni 48, 24, 2 dəfə azalmışdır. Sürət də 2 dəfə azalmışdır. Ona görə də 48-də 4 bərabərdir 24-də 2 kəsirləri bir-birinə bərabərdir. Düzgün cavab B bəndidir. Digər variantlara baxsaq, yenə də bu kəsirlərin bərabər olmadığını görərik.